Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle çok tadlı şokoladlı tort reseptini paylaşıram. Başlayalım hazırlama qaydasına. 250 gram şokoladın üzerine 500 ml kaynar qaymağı əlavə edib. Karıştırıp şokoladı eridib. Soyducuya tam soymağa koyuram. Biskvitici qabın içerisine 6 adet yumurta, 6 yemek kaşığı şeker əlavə edib, yaxşı köpüklənəndək mikserle karıştırıram. Yumurta yaxşı köpüklendikten sonra əlayın içerisine 5 yemek kaşığı un, 2 yemek kaşığı kakao, yarım çay kaşığı kabartma tozunu əlavə edib, ələkdən 2-3 dəfəyə kütlənin üzerine əlavə edib asta-asta karıştırıram. Hazır olan xəmri diametri 24 santimlik qabın içerisine əlavə edib, əvvəlcədən 170 dərəcə qızdırdığım sobada bişirirəm. Biskvit pişdi, hazır oldu. Qabdan çıxardıb tam soyuduqdan sonra biskviti 3 hissəyə bölürəm. Kremi 3 saat ərzində soyuducuda soyutdum. Gördüyünüz kimi bu şəkildə alındı. Biraz mikserlə qarışdırıram. Başlayıram tortu yığmağa. Biskvitleri adi südlə isladıb, üzərinə hazırladığım kremlə əlavə edib tortu yığıram sonuna qədər. Tort hazır olduqdan sonra yarım saat soyducuya koyup, sonra üzerine şokoladlı glazür əlavə edirəm. Şokoladlı glazürün resepti kanalımda var. Üzerine de şokoladlı səpkilər əlavə edirəm. Bu şekilde bir tort alındı. Kəsib içerisinde sizlere göstermek istedim. İnanılmaz dadlı, çok güzel bir tortdur. Siz de hazırlayın. Eğer beğendinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıklı kalın.